Tanınmış xalq yazıçısı, Azərbaycan Kinematografçılar İttifaqının sədri, kino dramaturq Rüstəm İbrahimbəyov martın 10-dan 11-inə keçən gecə Moskva şəhərində vəfat edib. Qafqaz İnfo xəbər verir ki, bu barədə Azərbaycan Kinematografçılar İttifaqı sosial şəbəkədə məlumat yayıb. Məlumatda qeyd olunur ki, İbrahimbəyov uzun sürən ağır xəstəlikdən sonra 83 yaşında vəfat edib. Rüstəm İbrahimbəyov 1939-cu il fevral ayının 5-də Bakı şəhərində doğulub. 1969-cu ildən Azərbaycan Yazıçılar İttifaqının üzvüdür. Bir çox mükafatlara layiq görülən senarist, eyni zamanda povest, hekayə və teatr piyeslərinin də müəllifidir. Onu da bildirək ki, Rüstəm İbrahimbəyov xalq yazıçısı Maqsud İbrahimbəyovun doğma qardaşıdır. Allah rəhmət eləsin.